Prezident İlham Əliyevin Avropa Komissiyasının Prezidenti Ursula von der Leyen ile geniş tərkibdə görüşü keçirilib. Hoş gəlmisiniz, xanım prezident. Sizi görməyimə çox şadam. Səfərinizə görə minnətdaram. Səfəriniz həqiqətən iki tərəfli əməkdaşlığımızın vacibliyini nümayiş etdirir. Çox şadıq ki, Avropa İttifaqı ilə Azərbaycan arasında əlaqələr iki tərəfli əməkdaşlıq, eləcə də şərq tərəfdaşlığı çərçivəsində çox uğurla inkişaf edir. Bizim siyasi münasibətlərin inkişafı baxımından, sözün əsl mənasında çox yaxşı nailiyyətlərimiz var. Çox fəal siyasi təmaslar mövcuddur. Bilirsiniz ki, Avropa İttifaqı bizim əsas ticari tərəfdaşımızdır. Əminəm ki, gələn illərdə icrasını planlaşdırdığımız layihələr ticari tərəfdaşlığımızı genişləndirəcək. Əlbəttə ki, enerji sahəsində əməkdaşlıq hər zaman gündəliyimizdə üstün yer tutub. Bugün xüsusən də belədir. Hesab edirəm ki, çox yaxşı nəticələrimiz, nailiyyətlərimiz var. Bu ilin əvvəlində, xanım komissarın səfərindən sonra biz enerji dialoqunu başlamışıq. Fikrimcə, bu, həmçinin qarşılıqlı marağın çox yaxşı əlamətidir. Enerji təhlükəsizliyinə aid məsələlər birmənalı olaraq bugün qlobal gündəlikdə ən üstün məsələlərdən biridir. Lakin bundan başqa biz təhsil, daşımalar və bütün digər sahələrdə əməkdaşlığımızı genişləndirməkdə maraqlıyıq. Azərbaycan ilə Avropa İttifaqı arasında yeni sazişə aid hazırda müzakirə etdiyimiz məsələlər potensial əməkdaşlığımızın bütün sahələrini əhatə edir. Əminəm ki, səfəriniz zamanı biz bu və digər məsələləri müzakirə edəcəyik. Həmçinin bizi bugün çox mühüm mərasim gözləyir və o, enerji sahəsində yeni geniş əməkdaşlığın başlamasından xəbər verəcək. Xoş gəlmişsiniz. Sizə uğurlu səfər arzulayıram. Welcome. Wish you a pleasant stay. Thank you very much. Thank you very much, Mr. President, for the warm welcome here. Səmimi qəbula görə çox sağ olun, cənab prezident. Həqiqətən söylədiyiniz kimi, bizim aramızda uzun müddətli tərəfdaşlıq var. Şərq tərəfdaşlığı xüsusi olaraq Azərbaycanı əhatə edir. Əla münasibətləri daha da dərinləşdirmək istəyirik. Bugün imzalayacağımız anlaşma memorandumuna nəzər salsaq, qeyd etməliyəm ki, ilk növbədə həmin sənəd nümayəndələrimizin apardığı əla işin nəticəsinə əsaslanır. Orada enerji sektorunda etibarlı tərəfdaşlıq, eləcə də orta və uzun perspektivdə bərpa olunan enerji məsələləri xüsusi qeyd edilir. Bugün təfərrüatla müzakirə etdiyimiz bütün məsələləri əhatə edir. Əlbəttə ki, sizin də söylədiyiniz kimi, anlaşma memorandumundan başqa Avropa İttifaqı ilə Azərbaycan arasında saziş də nəzərdə tutulur. Bunu elə indicə Xarici İşlər Nazirləri ilə müzakirə etdik. Həmin sazişə yeni təkan verək, daha irəliyə gedək və qalan məsələləri müzakirə edək. Thank you.